Daxili İşlər Nazirliyi Goranboyda qadının ata bağlanılaraq döyülməsinə münasibət bildirib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəis müavini polis polkovniki Orxan Mənsurzadə açıqlamasında bildirib ki, ailələr arasında əvvəllərdə münaqişə olub. Məsələ barədə hər iki ailə Daxili İşlər Nazirliyinin 102 zəng xidmətinin mərkəzinə müraciət edib və hadisə barədə məlumat veriblər. Sahilə Ələkbarovanın həyat yoldaşı Xaliq Bayramov bildirib ki, Filduz Dəmirova və övladları həyat yoldaşını döyüblər. Sahilə Ələkbarova sağ biləş nahiyəsinin və sağ baldırın ön səthinin yumuşaq toxumalarının sıyrılmış yaraları diaqnozu ilə Goranboy rayon mərkəzi xəstəxanasına gətirilib. Faktla əlaqədar Goranboy rayon polis şöbəsi məlumatlandırılıb. Məsələ ilə əlaqədar Goranboy rayon polis şöbəsinin tədqiqat qrupunda araşdırma aparılır. Hər iki tərəfin izahatı alınıb. Sahilə Ələkbarova izahatında bildirib ki, qonşusu Filduz Dəmirova və onun iki övladı tərəfindən döyülüb. O ata bağlanılaraq sürdürülməsi faktını isə inkar edib. Hazırda faktla bağlı rayon polis şöbəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, istintaq aparılır. Beyləqanda naməlum şəxs və ya şəxslər tərəfindən qəddarcasına döyülərək yol kənarına atılan 18 yaşlı Quliyeva Agün Mehmanqızının meyiti məhkəmə tibbi ekspertizası tərəfindən müayinə olunduqdan sonra ailəsinə təhvil verilib. APTV-nin məlumatlarına əsasən Agünün meyiti kənd sakinləri tərəfindən dəfn edilib. Mərhumun bacısı Gülnar Quliyevanın sözlərinə əsasən bacısı döyüldüyü gecə onun yaşadığı evə gəlib və çox ləngimədən evdən çıxıb. Gülnar bildirib ki, Agün həmin gün evə gələrək ona boyunbağı verib, telefondakı nömrələri silərək bir neçə şəxslə görüşəcəyini bildirib və evi tələsik tərk edib. Bu gün Xətai rayon məhkəməsində milli qəhrəman Mübariz İbrahimovu tənqid edən psixoloq Nərmin Şahmarzadə barəsində xüsusi ittiham qaydasında verilən şikayət üzrə məhkəmə iclası keçirilib. Bu barədə vəkil Ramil Rüstəmov məlumat verib. O bildirib ki, Nərmin Şahmarzadə prosesi gəlmədiyi üçün məhkəmə oktyabrın 21-nə dək təxirə salınıb. Mən onun məcburi gətirilməsi barədə vəsadət verdim. Əgər növbəti dəfə də məhkəməyə gəlməsə, o zaman polis də məcburi şəkildə gətiriləcək. Vəkil deyib ki, Nərmin Şahmarzadə barəsində təyin edilən lingvistik ekspertizanın da rəyi məlum olub. Orada qeyd edilib ki, Nərminin statusunda təhqir və böhtan var, yəni ekspertizada bizim şikayətimizi təsdiqləyib. Azərbaycan Respublikası vətəndaşlarının radikal dini ideyaların təsiri altında terror təşkilatlarına və bu təşkilatlar tərəfindən hüdudlardan kənarda aparılan silahlı münaqişələrə cəlb edilmələrinə qarşı Dövlət Təhlükəsizlik Xidmətinin kompleks mübarizə tədbirləri davam edir. Dövlət Təhlükəsizlik Xidmətinin İctimai Əlaqələr Şöbəsindən verilən məlumatlara əsasən Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 218.2 və 279.1-ci qanunvericiliklə nəzərdə tutulmayan silahlı birləşmənin fəaliyyətində iştirak etmə maddələri ilə aparılan cinayət təqibi üzrə əməliyyat axtarış tədbirləri nəticəsində müəyyən edilib ki, Əbu İbrahim Dağıstanı dini ləqəbi ilə beynəlxalq terror təşkilatlarında partlayıcı qurğular üzrə mütəxəssis kimi fəaliyyət göstərən Azərbaycan Respublikasının vətəndaşı 1971-ci il təvəllüdlü Güləliyev Bəhram Tağbəyoğlu 2003-cü ildə qeyri-leqal yollarla Əfqanistan ərazisinə keçib və oradakı qanunsuz silahlı birləşmələrə qoşulub. Bəhram Güləliyev barəsində başlanılan cinayət işi üzrə beynəlxalq axtarış tədbirləri çərçivəsində sonuncu Pakistan İslam Respublikasında saxlanılaraq 2019-cu il oktyabr ayında Azərbaycan Respublikasına ekstradisiya edilib. Müəyyən olunub ki, Bəhram Güləliyev beynəlxalq terror təşkilatlarına kimyəvi maddələrdən istifadə etməklə hazırladığı partlayıcı qurğularla təchiz edib. Əznəbilərdən ibarət qanunsuz silahlı birləşmələrin tərkibində partlayıcı qurğuların hazırlanması üzrə təlimlər aparıb. Eləcə də Azərbaycan Respublikasının vətəndaşlarını həmin silahlı münaqişələrə cəlb edib. Davam edən araşdırmalar Əfqanistan və Pakistan sərhəd bölgələrində terror təlimlərində və silahlı münaqişələrdə iştirak edən daha sonra tərkibində olduğu dəstənin digər üzvləri ilə birlikdə Suriya ərazisinə keçərək orada dini düşmənçilik zəminində aparılan döyüşlərdə iştirak edən Azərbaycan Respublikasının vətəndaşı 1988-ci təvəllüdlü Süleymanov Telman Çərkəzoğlu habelə onunla eyni vaxtda həmin terror qruplaşmalarının tərkibində Suriyanın Atma və digər şəhərlərində silahlı münaqişələrdə iştirak edən Azərbaycan Respublikasının vətəndaşı 1986-cı təvəllüdlü Qasımov Elçin Tofiq oğlu ifşa olunaraq saxlanılıblar. Gəncə şəhəri Dəmiryolu adlanan ərazidə güllə arası alaraq öldürülən Karımov Zeynalabdin Bəndaroğlunun fotosu yayılıb. Xəbər veririk ki, insident zamanı 30 yaşlı Zeynalabdin Karımov 1952-ci il təvəllüdlü Akif İsrafilov tərəfindən ov tüfəngi ilə qətlə yetirilib. İlkin məlumat əsasən hadisəyə səbəb tərəflər arasında torpaq mübahisəsi olub. Cinayəti törədən Akif İsrafilov həbs olunub. Faktla bağlı Gəncə şəhər prokurorluğunda araşdırma aparılır. Bakıda daha bir süpürgəçi qadını maşın vurub. Hadisə bugün səhər saatlarında aeroport yolunda Olimpiya stadionunun yaxınlığında baş verib. Sabunçu rayon mənzili kommunal istismar sahəsinin əməkdaşı olan süpürgəçi qadın yolu süpürərkən onu maşın vurub. Xəstəxanadan Səhiyyə Nazirliyinin mətbuat xidmətinə verilən məlumata görə, metronun Koroğlu stansiyası yaxınlığında piyadanın vurulması ilə nəticələnən yol nəqliyyat hadisəsindən xəsarət alan qadın, qəzanı törədən sürücünün avtomobili ilə 3 saylı şəhər xəstəxanasına aparılarkən yolda dünyasını dəyişib.
2004-cü il təvəllüdlü Mehdixan Məmmədov Elşan oğlu sözü gedən video sosial şəbəkələrdə yayıldıqdan bir neçə gün sonra 11 avqustda itkin düşüb. Bakının Suraxanı rayonu Hövsan qəsəbəsində yaşayan yeniyetmə səhər saatlarında evdən çıxıb və bir daha geri qayıtmayıb. O Suraxanı polis idarəsinin 30-cu polis bölməsində itkin kimi qeydə alınıb və axtarılır. Oğlunun polis tərəfindən axtarışlarının nəticə vermədiyini görən Mehdixan Məmmədovun anası Aygün Qarayeva Xoşqədəm Baxşəliyevanın səni axtarıram proqramından kömək istəyib. Ana deyir ki, qəsəbə sakinləri Mehdixanı sonuncu dəfə 132 saylı avtobusda görüb. Aygün Qarayeva oğlunu söz gedən videoya görə kimlərsə tərəfindən cəzalandırıldığını ehtimal edir. Qorxuruq ki, Mehdixan onu videodan tanıyanların əlindədir. Kəndin uşaqlarından biri mənə dedi ki, iki nəfər həmin videodan danışan zaman Mehdixan avtobusda olub. Avqustun 11-i idi, həmin gündən telefonu sönülüdür. O gündən özündən də xəbər yoxdur. Düşünürük ki, həmin şəxsin əlində ola bilər. Mehdixan aşkarda olsaydı, bizə zəng edərdi. Xoşqədəm Baxşəliyev və Mehdixanın üzr istəmədiyinə görə cəzalandırıldığını ehtimal etdiyini səsləndirib. Xatırladaq ki, avqust ayında sosial şəbəkələrdə Öfsan qızlarına qarşı qeyri-etik ifadələr işlədən iki gəncin videosu yayılmışdı. Videoda insanları qəzəbləndirən ifadələri 27 yaşlı İlkin Məmmədli işlədir. O bu sözləri deyərkən Mehdixan Məmmədov sadəcə qımışır. Bundan qəzəblənən kənd sakinləri İlkini üzr istəməyə məcbur etmişdi. Lakin Mehdixan videoda heç bir söz demədiyi üçün üzr istəməyinə ehtiyac olmamışdı. Özünü müflis elan etmiş biznesmen, rəis ləqəbli kriminal avtoritet Sedat Peçərlə Montenegroda görüşüb. Qeyd edək ki, Rusiyada müflis elan edilən Telman İsmailov ailəsi ilə birgə Montenegroda yaşayır. O, 2017-ci il noyabrında iki nəfərin qətlini təşkil etməkdə iddiam olunub və Interpol xətti ilə axtarışa verilib. Daxili İşlər Nazirliyindən verilən məlumata görə Yasamal rayon polis idarəsi və 29-cu polis şöbəsi əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat tədbirləri nəticəsində insanların etibarından suyun istifadə edərək dələduzluq yolu ilə onları aldadan şəxs saxlanılıb. Araşdırma zamanı müəyyən edilib ki, saxlanılan əvvəllər məhkum olunmuş paytaxt sakini Xəyal İsmailov özünü dindar şəxslərə Ramil, Amil və Kamran kimi tanıdaraq onları İraq və İran İslam Respublikasında yerləşən ziyarətgahlara aparacağını söz verərək onlardan müxtəlif məbləğlərdə pul alıb. Ziyarət zamanı gəldikdə isə zəvvarlar Xəyal İsmailovla əlaqə saxlaya bilməyiblər. Araşdırma zamanı müəyyən edilib ki, həmin şəxs oxşar əməllərdə təkcə Yasamal rayon ərazisində deyil, paytaxtın digər rayonlarında da həyata keçirib. Qeyd edək ki, hələlik 30 bin nəfər zərər çəkən saxlanılan şəxsin qanunsuz əməllərindən polis organlarına şikayət edib. Artıq Xəyal İsmailov barəsində toplanmış materiallarla hüquqi qiymət verilməsi üçün Yasamal rayon polis idarəsinin istintaq şöbəsinə təqdim edilib. Bu şəxsin dələduzluq əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, onlardan aidiyyatı üzrə Yasamal rayon polis idarəsinə müraciət etmələri xahiş olunur. Saxta alkoqollu içkilər hazırlayan şəxs barəsində həbs qəti imkan tədbiri seçilib. Bu barədə Vergilər Nazirliyindən məlumat verilib. Bildirilir ki, keçirilmiş operativ vergi nəzarəti tədbiri zamanı Akslafa rayonunun Həsənsu kəndində yerləşən fiziki şəxs İsmailov Arzu Aydınoğluna məxsus istehsal obyektində 4955 ədəd saxta aksiz markaları olan rulonlar və saxta aksiz markalar olan satış məqsədi ilə saxlanmış 1036 ədəd müxtəlif adda qustar üsulla hazırlanmış alkoqollu içkilər aşkar edilib. Bakıda qaydaları kobud şəkildə pozan avtobus sürücüsünün görüntüləri sosial şəbəkələrdə yayılıb. Kanal 13 Avtosfer Azərbaycanda xəbər verir ki, 10TC258 dövlət nömrə nişanlı avtobusun sürücüsü yüksək sürətlə əvvəlcə manevr qaydalarını pozur, ardınca isə svetoforun qırmızı işığında keçərək yoluna davam edir. Meksikanın Azərbaycandakı səfiri Juan Rodrigo Labardini Flores Bakıda avtomobil qəzasına düşüb. Hadisə şəhərin mərkəzində Səbail rayon ərazisində baş verib. Məlumata əsasən 58 yaşlı səfirin sürdüyü BMW markalı avtomobil Şükür Soltanovun idarə etdiyi Toyota ilə toqquşub. Qəza zamanı xəsarət alan olmasa da hər iki avtomobilə ziyan dəyib. Səfirin idarə etdiyi avtomobil Meksika səfirliyinə məxsusdur. Faktla bağlı araşdırma aparılır. Ərazilərin minalardan təmizlənməsi üzrə Milli Agentlikdən reporta verilən məlumata əsasən oktyabrın 11-i saat 16:42-də Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzi sistemindən Agentliyin Bakı şəhəri Nərmanov rayonu Böyükşor qəsəbəsi 73 saylı tam orta məktəbin yaxınlığında bir ədəd mərminin tapılması barədə məlumat daxil olub. Agentliyin xüsusi mobil çevik əməliyyat qrupu və Nərmanov rayon polis idarəsinin əməkdaşları dərhal həmin əraziyə göndərilib. Agentliyin mütəxəssisləri və Nərmanov rayon polis idarəsinin əməkdaşları tərəfindən birlikdə yuxarıda adı qeyd olunmuş əraziyə baxış keçirilib. Təhlükəsizliyi təmin etmək məqsədi ilə ərazi polis tərəfindən mühasirəyə alınıb. Agentliyin mütəxəssisləri tərəfindən aparılan təcili təxirə salınmaz əməliyyat axtarış tədbirləri nəticəsində 2 ədəd tərkibində partlayıcı maddə olan TNT olan top mərmisi və 1 ədəd tərkibində partlayıcı maddə olmayan aviabomba aşkar olunub. Zərərsizləşdirilməsi üçün götürülərək agentliyin mərkəzi məhv etmə ərazisinə daşınıb. Mərmilərin ətrafında 10 kvadrat metr əraziyə yerüstü baxış keçirilib. Əlavə təhlükəli əşya və qurğu aşkar olunmayıb.